وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، إن شاء الله bugün zekat kitabını bitireceğiz. İnşallah burada iki tane fəsil var. Fitrə zekatından bir de zekat əhli kimlərdir? O. Birinci olarak şeyh buyurur ki, fitrə zekat fəsli. Və ilk olaraq da İbn Ömərin hədisini getirir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem fitrə zəkatını xurmadan, taxıldan fərz etdi. Və bunu da hər bir qula, azad insana, kişiyə, qadına, balaca uşağa, böyüyə, hər bir müsəlmana bunu vacib etdi. Və əmr elədi ki, insanlar namaza, yəni bayram namazına çıxmamışdan qabaq, onu çıxarsınlar. Deməli fitrə zəkatında bu hədisdə Peyğəmbər sallam farada Rasulullah sallam zəkatını fitrə zəkatını fərz etdi. Buradan alimə görə ki fitrə zəkatının hökmü vacibdir. Mənim cümhurum çox alimlərin rəyi budur ki fitrə zəkatı vacibdir. Müstəhəb deyənlər bu hədisi təvil edirlər, yazırlar, amma doğru deyir ki vacibdir. Və ikinci dənə çıxır, deyir ki sa'a, miqdar olaraq ölçü vahidi sa'dır. Sa'da biz de dedik, geçen derslerimizdə danışdıq ki, sa'nın miqdarı müxtəlifdir. Yəni 2 kilodan 3 kiloya qədər dəyişə bilir. Hətta bəzi yemək olan növləri var ki, 1800 qram olur təxminən. 1 kiloqram 800 qram da ola bilər. Yəni 3 kilodan çox bilmirəm, hansısa bir şeyin eşitməmişəm, o çox oldu ona. Deməli ölçü vahidi sa'dır. Sonra gəlir hədisə gəlir ki, təmrin şəir. Yəni 2 dənə növü burada qeyd edilir. Buğda oynar, bir də xurma. Amma başqa hədislər gələcək ki, başqa növlər də, yəni başqa şeylər də var ki, onlardan zəkat çıxardılır. O buyurur ki, hər bir qula azad insana. Yəni deməli, hətta bir insanın müsəlman qulu varsa, evində körəsi varsa, o ağası onun əvəzinə də zəkatını çıxartmalıdır. Və eyni zamanda kişi qadın fərq edilməz. İstəyir ki, uşaqların olsa belə. Böyüklər, fərqi yoxdur. Amma şərt nədir? Müsəlman. Müsəlman olmayan əvəzinə, birinin valideyni xristiyanla olsa, onun əvəzinə, ya uşağı xristiyanla, ya xristiyanla, onun əvəzinə fitrə zəkatı çıxartmır. Və Peyğəmbər sonunda şərt qoydu, əmərə bihə, nə əmr edir, ən tüəddə qabla xurucu nəsə ilə sara. İnsanlar namaza getməmişdən çıxarsın. Kim ki namaza gedəndən sonra çıxarırsa, artıq o adi sədəqə hökmündədir. Və fitrə zəkatı kimin üzərinə vacibdir? O insan ki, bayram günü bir günlük yemək içməyini tapır. Yəni, öyündə bayram günü və bayramın gecəsi. Yəni, bir qalıq öyündə yeməyi var. Və bundan artıq qalırsa, artıq fitrə zəkatını çıxartmalıdır. Və fitrə zəkatını çıxardan adam kimin əvəzinə çıxardır? O insanları ki, gündəlik tələbatı bu ödəməlidir, onların əvəzinə çıxardır. Aydın da ve ki, valideynimdir, övladlarımdır, zövcəmdir. Bunların əvəzinə də sən çıxartmalısın. Yəni, kimin ki, ümumiyyətlə, gündəlik dolanışıq sənin boyunadır, onların da fitrə zəkatını sən çıxartmalısın. Ola bilər, məsələn, ümumiyyətlə ki, insan əmsinin dayısının əvəzinə çıxartmalısın. Amma ola bilər, insanın bir yaxın qohumlu əmsi dayısı olar, onun da nəfəqası onun üzərinə vacib olar, o zaman onun zəkatını çıxartmalıdır. Aydın da bak, yani, əgər o hal olarsa, kimdəsə, yəni, çox az olan bir şeydir, amma olarsa kimdəsə də, deyək ki, bir dənə qohumundur, uzaq qohumundur, yəni bu baxır, bunun himayəsindədir. O zaman onun da fitrəsi bunun üzərindədir. Və buyurur ki, وَتَجِبُ لِنَفْسِهِ وَلِمَنْ تَلْزَمُهُ مَهَا Bunu danışdıq. Və bir başqa rivayətə də gəlir. Xurmadan, buğdadan, quru süddən, bir də kişmişdən və yaxud arpadan. Bu kimi şeylərdən zəkat çıxarılır. Və başqa bir hədisdə gəlir ki,
Kullan nokhrucu zekat fıtr sa'a min ta'am. Ebu Said el-Hudri diyor ki biz bir sağ yemek çıkartardık. Yemek burada ta'am mutlaktır. Yani ümumidir. Burada her bir yiyilen şeydir. Yani insanların gündelik yediği her bir şeyden fitre zekatı çıkartır. Ve ölçü olarak götürün. Yani bir de mesela alimlerin, ekser alimler mesela, alimler mesela getirir. Deyirler ki etten çıkartılmaz. Ama et mümkün insanlara esas talebatıdır. Ve etten çıkarmamaya da hiçbir delil yok. Aynen. Onlar dile gelmiyor, deliller yoktur. Ama etten çıkarmamaya hiçbir delil yoktur. Yani bir mani olan bir şey yoktur. Defalarca hatta ben olup şeyhinden soruşmuşum. Bir tutarlı bir delil eşitmemişim. Yani bəhs deyilmişim. Yani ki, güclü, yok diyenlerin güclü bir deliline rast gelmemişim ki, bu dəlil əsasında ki, olmaz. Ətdən çıxartmaq olar. Çünki bu məsələdə qayda olaraq götürür. Biz zəkatda qayda dedik də, sizə nədən zəkat çıxır? İndi fitrədə nədən çıxır? Qayda olaraq götürün ki, insanların yediyi bir şey olsun və o öz-özlüyündə tək təhliyinə istifadə edilə bilsin. Nə deməkdir? Məsələn, nədən çıxardılır? Düyüdən. Düyü yatırsan qazana, qoysan odun üstünə. Pişirirsən, ne deyirsiniz ona? Ne olur o? Pişirlə. Yiyirsən qarnına doğur mu? Hələ heç nəyin yoxdur, öyüdə bir dənə quruca düyüm var. Doğur mu qarnının? Undur. Su tökürsən, yoğurursan, pişirirsən, şöyle et, qarnın doğur mu? Xurmadır, dərirsən, yiyirsən, qarnın doğur mu? Makarondasıysan suya pişir, ye, qarnın doğur mu? Yaxşı, yağdır. İçə bilirsən ya? Şəkərdir. Qarın doğru mu şəkərlə? O şey ki, yəni ki, öz-özlüyündə, bax, nə tərbaşa salıyım mən sən? İnsanlar yeni bir şey olsun öz-özlüyündə də. Yəni ki, təkcə onunla, yəni ki, təkcə o istifadə olunca ki, əlavə şey olmasın da, yəni, məsələn, deyək ki, misalla başa salıyam, başa düşəyər onu sən ki, deyək ki, ha, şəkərdir, pesoxdur, qarın doğru mu onlar? Deməli, şəkər pesox verilməz, yağ verilməz. Aydın oldu mu? Çatdı mı sizə? Yəni, qayda olaraq budur, qardaşlar. İnsanların tələbatında bu qismə də nə girir, bundan zəkat çıxarda bilərsən. Ha? Yəni, bu şey insanlar tərəfindən tələbat olsun və təklikdə o pişirilib yiyinə olsun. Məsələn, mərciməkdir. Şükürlər. Yiyə bilirsən. Loybadır. Yiyə bilirsən. Məsələn, şükürlər misiniz? Kartofdur. Kartofu çox pişirə bilirsən. Qiymətlərin fərqi yoxdur, mən bir saat ətmən, bir saat düyünün qiymətini. Yani qiymətlə fərqi, təbii ki fərqi var. O sağa qaydan bir şeydir. Adam var, onun üçün, sənin üçün düyü asandır. Deyirsən, mənim imkanım kilaridən alacağım, düyü mənə xeyirdir. Amma adam var, deyir ki, xeyir, mən yani düyü alan birəm, mənim yani malım atım çoxdur yüzlərlə, dağın başında yaşayıram. Bir dənə heyvanı kəsəcəm, ətini paylayacağım bütün kəsələrə. Yani orada bir maniyə yox, təbii ki qiymətdə fərqi var. Kişmişin kilosu neçədir? Onlar idi məsələn. 2 kilo çıxardığında 20 lar idi. Adam başına 20 lar idən gəlir. Düyünün kilosu da 2 lar idi. Adam başına məsəl üçün 4 lar idən gəlir. Ha, bax, har, o 4 lar hara, 20 lar hara. Yəni sən maddi baxımına qayıdır. Gözəl şəkildə. Maddi baxımına qayıtmır, yəni sənin istəyinə qayıdır. Yəni şərtdə gedir. Deyək ki, biz varlara deyək ki, sən kişmiş çıxartmalısan, kasıblara deyək ki, sən düyü çıxart, belə şey yoxdur. Ola bilsin kasıb özü istəsə ki, mən kişmiş çıxartmaq istəyirəm, xurma çıxartmaq istəyirəm. Kimsə deyə bilməz. Aydın da mı? Yani bu insanın şəxsi özünə qayıdan bir şeydir. Sonra yani hikmət barədə gətirir ki, bax buradan gətirir ki, yani hikmətlərindən fitrə zəkatının fəqirlərə rəhmət, yani onlarla yumşaq davranmaqdır. Yani onları bayram günü ehtiyatsız eləmək, insanlara əl açmaqdan mane olmaqdır. Eyni zamanda Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, "Tu'matun lil-məsakin." Miskinlərin deyə qarnını doydurmaqdır. Fitr zəkatı. Eyni zamanda sən Ramazan boyu qatalara yol vermişsən. Rafas, boş-boş söhbətlər, lağlağlar. Onun yerini nə doldurur? Fitr zəkatı doldurur. Həmçinin müsəlmanlara, onların, kasıbların qəlbinə sevinç daxil edirsən. Onlar da sevinirlər. Və sonra şeyh deyir ki, nəyə? Vəl-afdol fihəl-ənfə. Əfzəl nədir? Hansını çıxardırsan?
hansı daha faydalıdır? Sen deyirsən ki, əfzəl ətdir, misal üçün, nədir? Şeyh buna cavab verir ki, əfzəl odur ki, fəqirə, kasıva bu növlərdən hansı faydalıdır onu çağırır? O əfzəldir. Hansı faydalıdır? Deyirsən, məsələn, kasıva əfzəl faydalıdırsa, onu verirsən. Deyir ki, məsələn, bəzi qardaşlar deyir ki, 10 nəfər də ailədə. 2 kilogram yarımdan alıq. 25 kilo düyü alıq verir bir kasıya. Ben onu demək istəyirəm. 25 kilo Allah razı olsun. Bu adam çıxartdı. Vacibini ödədi. Həm əfzəli idi mi? Yəni ki, bunu bu formada eləməyi. Xeyr. 25 kilo düyü bir kasıq nə varsın? Amma yenə ki, hissiyyəsə belərdir. Düzdür, biraz mükəmmel. Biz demədik ki, vacibdir. Vacibdir ona. Bəli. Vacibdir, amma yaxşıdır. Əfzəl odur ki, biz deyək ki, olardı 3 kilosunu əti edirdi, 3 kilo düyü edirdi, 2 kilo makaron, 2 kilo vermiş. Belə qarışdırardı. Ha, bu şəkildə belə. Və həmçinin bir şey deyək, məsələn, ola bilər ki, görərsən sabah, məsələn, kimsə zəkat verəndə, məsələn, deyək ki, orada şəkər pesox da ala bilərsən sən deyək. Amma kiloya saymışdır məsələn. Yağ da alıb qoya bilərsən. Ki, bu nə ilə bişirsən? Yəni, bunu, o, sədəqəyə gedir, müstəhəb sədəqəyə gedir. Şeyə girmir o. Fitrə zəkatın kilosunu saymışsan onu. Aydın oldu mu? O kilograma sahilmir ama o şeye sahilir nedir? Sedeke hükümündədir. Yani onun öyle bir şey Ramazan'da verdiği sedekelerden biridir. Ve şeyh buyurur ki وَلَا يَحِلُّ تَأْخِيرُهَا عَنْ يَوْمَ الْعِيدِ Bayram gününden sonra saklamaksa halal değildir. Hadiste gelir ki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki Men eddaha qabla salat fehiye zekatun maqbula. Kim namazdan qabaq verərse o qəbul olmuş zekatdır. Ve men eddaha ba'da salat fehiye sadaqatun min sadaqat. Kim namazdan sonra çıxardarsa o adi sadaqalardan biridir. Yani ne deməkdir adi sadaqalardan biridir? Şevqan rahmetullah buyurur ki bu hadisin şərhində yani deyir ki hansı ki başqa vaxtlarda verdiyi bir sadaqa kimidir. Adi vaxtada verir sizə kimidir. Qəbul isə Allahın istəyinə bağlı. Allah sizə qəbul eləyə, sizə eləməz. Amma fitrə zəkatı qəbul olunmuş bir əməldir. Bu da nəyə göstərir? Onun üstünlüyünü, başqa sədaqələrdən üstünlüyünü göstərir. Həmçinin Peyğəmbər s.ə.v. buyurur ki, şeyx burada bir dənə hədisi gətirir. Məşhur bildiyiniz bir hədisdir ki, Səbatun yadilluhum Allah yadillu yevmə la zillə illə zilluh. 7 sinif insan var ki, qiyamət günü Allah Ta'ala heç bir kölgənin olmadığı bir vaxtda onları kölgəsində kölgələndirəcəkdir. Onlardan biri də kimdir? Raculun tasaddaqa bi sadaqatin fə əxfəhə həttə lə tə'aləmə şimməluhu mətufuqu yəminə. Onlardan biri də o kişidir ki, sədəqə verər, sədəqəsini gizlədir, hətta sol əlim, sağ əlim verdiyini sol əli bilməz. Yəni sədəqə o qədər gizli olar. Şeyx bu fitrə zəkatının sonunda bu hadisəni tamamlayır ki, yəni burada nəyə rəğbətləndirir? İxlasa, əməli gizlətməyə, ki, əməl nə qədər gizli olarsa, ixlasla verilərsə, o qədər də onun qəbul olma şansı.